Toz xeyir olsun değerli izleyicilerimiz. Hoş gördük sizleri. Məşdağanın tam mərkəzində 4 sotlu, 4 sotdan artıq torpaq sahəsinin üzərində var belə bir gözəl həyət edilmiş. Vallahi hər kəsin malına, mülkünə bərəkət versin və istədiyi mülkə sahib olsun inşallah. Həyəti təqdim edirik sizlərə. Evin torpağın çıxarışı və paket kupçədən qeydiyyatı düşmək olur. Həm ipoteka üçün yaldır və qiymət 145-dən 117 min manat. Reallıq olarsa indirmamız var. Tam Məşdağanın mərkəzində. Gəl qardaşım qabağa təqdim edir sizə evin belə deyək sağ və sol hissəsindən hər iki tərəfdən evə qalxmaq üçün yeri var və sağ hissədən açıq eyvan və mətbəxdən çıxış. Sol hissəsində isə evə qalxmaq üçün nəzərdə tutulub evin qabağında işıqlandırmaları, hətta divarlarda da belə var. Burada da əlavə kladovkalar var. Bunları təqdim edək sizlərə. Qardaşım tam şəkildə ver evin ön hissəsini və o hissəni də sizlərə təqdim edək inşallah. Fikir verin. Daxil olaraq buradan inşallah evin içərisini sizlərə təqdim edək və sonra mətbəx hissəsindən də imkan olsa çıxıb göstərərik sizlərə. Qabağında da açıq eyvan var. Belə bir açıq eyvandır. Şimdi bir dənə buradan ver zəhmətimiz izləyəcəyimiz tam rahat bir şəkildə izləyə bilsinlər. Həqiqətən də möhtəşəmdir. Və keçək evin içərisinin təqdimatına. Ondan nəzərinizə çatdıraq ki, divarlar harısı 60'lıq, 80'lıq divarlardır. Burada zal hissəsi nəzərdə tutulub, kombin xətlərinə qədər qoyulub. Və buranı təqdim edirik üçün olaraq sonra keçək digər otaqların təqdimatına. Burası bir sanjeri təqdim edək. Sanjer tam hazır bir vəziyyətdə və istifadədən ibarətdir. Və digər otaqları təqdim edilsə, buranı da bizə divarlara fikir verin. Belki de 1 metre 80 ya 1 metredir. Ve 3. yataq otağını da təqdim edək sizlərə. Bu da 3. yataq otağımızdır. Fikir verin. Divarlar. Burada da bir arka vaxtı belə bir şeyler var idi. Və keçək mətbəx hissəsini təqdim edək. Və mətbəx hissəsini fikir verin. Genişdir. Stepoldan ibarətdir. Qazın xəttinə qədər vurulur və buradan da açıq terası vardır. Bu açıq teras hissəsini təqdim edək izləyicilərimizə. Bu da açıq teras hissəsidir. Kardeşim göster bir daha oradan. Gel buradan göster izləyicilərimiz tam bir rahat bir şəkildə izləyə bilsinlər. İşlər demək olar sizə. Buradan ver. Evin ön hissəsini də ver. Zəhmət olmasa. Evin qabağında da və dəyərli izləyicilərimiz qeyd etdiyimiz kimi Məşdağanın tam bir mərkəzindədir. 4 sotlu 4 sotdan artıq torpaq sahəsinin üzərində inşa edilib. Evin torpağın çıxarışı var, həm qeydiyyata düşməli, həm ipoteka üçün yararlıdır. Bir zal, 3 yataq, 1 mətbəx, 1 sancer və aşağıda kladovkaları var. Hər tərəfə rahatlıqla maşın daxil olur və qiymət endirilib 145'dən 117 min manat. Reallıq olsa ev sahibi tərəfindən endirim olunacaq və səhifəmiz sizlər üçün Məşdağan Bakı Əmək Qısa və Rəhbəriyyətinə sizlərə dərin təşəkkürümüzü bildiririk.